Görkəmli ictimai siyasi xadim Cəfərqulu xan Naxçıvanski 1860-cı ildə Naxçıvandan doğulub. O, Azərbaycan Xalq Cümhuriyyəti dövründə Naxçıvan bölgəsinin ictimai siyasi həyatında və bölgənin qarşılaşdığı problemlərin həllində mühüm rol oynayıb. Cümhuriyyətin yaranması ərəfəsində və onun fəaliyyətinin ilk çağlarında Naxçıvan Milli Komitəsinin sədri kimi bölgənin erməni təcavüzündən müdafiəsində, əhalinin daşnaqların törətdikləri qırğınlardan xilas edilməsində fəal iştirak edib. Azərbaycan şairəsi Mədinə Gürgünün xatirə günüdür. O 1926-cı ildə Bakıda anadolu. İlk şiirlərini 1945-ci ildə Təbrizdə Vətən yolunda Azərbaycan qəzetlərində çap etdirib. Təbrizin Baharı adlı ilk şiir kitabı isə 1950-ci ildə işıq üzü görüb. Bu kitabda 1945-49-cu illər ərzində yazdığı şiirlər toplanıb. Onun əsərləri bir sıra xarici ölkələrin dillərinə tərcüm olunub. Şair Qəzəlxan Əliağa Vahid 1895-ci ildə doğulub. Füzuli ənənələrinin davamçısı olan Vahid, müasir Azərbaycan ədəbiyyatında qəzəl janrının görkəmli nümayəndəsidir. Qəzəlləri poetik dilin sadəliyi, xəlqiliyi və ahəngdarlığı ilə seçilir. Xanəndələrin repertuarında xüsusi yer tutur. Nizami, Xəqani, Füzuli, Nəvai və başqalarının qəzəllərini Azərbaycan dilinə tərcümə edib. Azərbaycan aktrisası, Azərbaycan Respublikasının xalq artisti Natalya Tağıyevanın xatirə günüdür. İlk dəfə səhnədə Rüstəm İbrahimbəyovun Ultimatum piyesində gəlin rolunda çıxış edib. Azərbaycan film istehsalı olan Yarımçıq Qalmış Serenada, onun Dəlisov Məhəbbəti, Çin Mikrorayonda və Ailə və başqa filmlərdə çəkilib. Dünya basketbol tarixinin ən yaxşı oyunçularından biri, bəzi idman ustalarına görə isə ən yaxşısı Michael Jordan 1963-cü ildə anadolu. O, 5 dəfə NBA-nin ən dəyərli basketbolçusu seçilib. Bir çox məşhur media orqanlarının araşdırmasına görə son 100 ilin ən uğurlu ikinci idmançısı olub. 1984-1992-ci illərdə Amerika Birləşmiş Ştatları milli komandası ilə Olimpiya çempionluğunu qazanıb.